kadr dəyişikliyindən sonra böyük ümidlər artıb ki, ölkədə nə dəyişikliklər olacaq, həm siyasi həyatda, həm iqtisadi həyatda. Sizin gözləntiləriniz necədir bu məsələyə bağlı? Xoş gördük, salamlayıram hər kəsi, təşəkkür edirəm dəvət etdiyiniz üçün. Təbii ki, ölkədə çox maraqlı proseslər baş verir. Hakimiyyət iddia edir ki, o köhlü islahatlara başlayıb. Müxalifət şərti olaraq daha çox protest elektoratı ətrafında birləşdirən qüvvələr iddia edirlər ki, bu proses islahat deyil və cəmiyyətdə bu prosesə güvənsizlik aşılamağa çalışırlar. O cümlədən, hakimiyyətin içində də müəyyən qüvvələr prosesi gözdən salmağa çalışırlar. Amma ümumən, xüsusən Ramiz Mehdiyevin getməsi prezident aparatından başqa digər proseslər ölkədə yeni bir mərhələnin başlanıldığını deyə bilərik. Amma proses islahatdır mı, islahat deyilmi? Bu sualı cavab vermək üçün təbii ki, zaman alacaq. İlk növbədə ona görə ki, məsələn, tutaq ki, sosial təminat sahəsində, deyək ki, kət təsərrüfatında, deyək ki, bu yeni təyin olunan, elə Ramiz Mehdiyevin yerinə təyin olunan Samir Nuriyevin fəaliyyətləri, təbii ki, zamanla bizə zamana ehtiyacımız var. Amma bunun arxasıca, xüsusən məhkəmə islahatları və seçki institutunun təkmilləşdirilməsi prosesi gəlməsə, təbii ki, biz də bu prosesə islahat deməyəcəyik. Maraqlı iş bu, Ramiz Mehdiyevin prezident aparatından getməsi, Azərbaycan müxalifətində hansı dəyişikliklərə, yer dəyişmələrə səbəb olacaq, kadr dəyişikliklər, ən azı kadr dəyişikliklərini? Ramiz Mehdiyevin, o cümlədən indi Əli Həsənovla bağlı da müzakirələr gedir. Təbii ki, bu proseslər dolayı yollarla və ya birbaşa yollarla siyasi proseslərə öz təsirini göstərəcəkdir. Və mən hesab edirəm ki, Azərbaycan cəmiyyətində, xüsusən ictimai sektorda xeyli yeniliklər baş verəcək və əgər hakimiyyət prosesdə davamlı, özünə inamlı şəkildə prosesi apara bilərsə, cəmiyyət də buna adekvat reaksiya verəcək və dolayı yolla cəmiyyətin ictimai sektordan, müxalifətdən də yeni bəşləntiləri meydana çıxacaq və müxalifət o tələblərə cavab verəcək bugünkü strukturla, bugün öndə olanlar o tələblərə cavab verəcəyi qənaətində deyiləm. Belə bir fikir formalaşmışdı ki, uzun müddət Azərbaycan ənəvi müxalifəti Ramiz Mehdiyevin diktəsinə hərəkət edən siyasi qurumlar. Sizin fikri görüşürsünüz, uzun müddətdə ənəvi müxalifətdə olan bir adamsız. Siz bunu müşahidə edəmişsiniz, bu arada nə deyə bilərsiniz? Yox, mən deməzdim ki, bütövlükdə müxalifət Ramiz Mehdiyevin diktəsi ilə hərəkət edir. Amma təbii olaraq Ramiz Mehdiyev kimi təcrübəli dövlət adamı, xüsusən daha çox köhnə meyllərə, köhnə taktikaya meyilli olan bir siyasi xadimin əlində olan inzibati resurslar, dolayı yolla Azərbaycan siyasətində də öz təsirini göstərirdi. Amma bütövlükdə Azərbaycan müxalifətini Ramiz Mehdiyev idarə edir demək yanlış olar. Ən maraqlı budur ki, simil statusu oldu. Nə hikmətli isə İslamın xeyir duası ilə, Arifin bir işarəsi ilə, Əlilər mehman olub, mübarizəyə fəna gətirirlər. Bu sırada bu, siz dəyərli masaya istinadan bunu yazmışsınız. Bu dəyərli masada bu müxalifət deyək ki, bir qrup insanın partiyanın müsabat qərargahında dəyərli masada olmalı. Bu təlim haqqında gözləntiləriniz necədir? Ümumiyyətlə, bunlar bir araya gəlməyin səbəbi nə idi? Ümumiyyətlə, mən bu statusdan əvvəl də təbii ki, orada mən ona müəyyən sarkazmla yazdım. Bu ölkədə baş verən proseslər, cəmiyyətdəki fəallaşma, dünyada gedən proseslər, bu trend tələb edir ki, Azərbaycanda da siyasi mühit yenilənsin. Və bu ənənəvilik, köhnə metodologiya dəyişsin. Bu mənada Azərbaycan müxalifətindən də ictimai tələblər var və dünyada bilirsiniz ki, çox maraqlı proseslər baş verir, geopolitik proseslər baş verir. Təbii ki, standartlar dəyişməlidir. Dünyada insanların sayı artıb. Artıq insanlar daha yaxşı yaşam şərtləri arzu eləyir. O cümlədən Azərbaycan insanı da özünün yaşam standartlarını dəyişməyə arzu eləyir. Və bunun üçün də təbii ki, siyasət dəyişməlidir, mexanizmlər dəyişməlidir.
Bu mənada Azərbaycan müxalifətinin də yanaşması dəyişməlidir. Amma hələlik buna çox ciddi direniş göstərənlər var və sanki bir monopoliya var müxalifətdə və əsas protest elektorata sahiblənən bəlli bildiyimiz bir qrup var və bu qrup daha çox meyillidir ki, protest elektoratı bir fərdin ətrafında cəmləşdirsin. Və mən uzun illər siyasətdə həmişə təklif eləmişəm ki, biz xüsusən bu cür sistemləri yeniləmək üçün bir fərdin ətrafında ona xüsusi mübariz imic yaradıb, toplumu səfərbər eləməyə, toplumun anlamadığı dildə yalnız mübarizə, meydan, inqilaf və s. şüarlarla nəticə əldə edə bilmərik. Biz daha çox lider komanda anlayışı yox, komanda lider anlayışına üstünlük verməliyik. Yəni, vətənini, cəmiyyətini istəyən, ölkəni dəyişmək istəyən, potensialı çatan buna insanlar elit bir qrup şəkilində formalaşmalı, komanda şəkilində formalaşmalı, bəlli bir vitrin yaratmalı. O vitrinlə cəmiyyətə o mesajları verməlidir ki, bax, mən bu ölkəmizi dəyişmək istəyirəm, alternativ bu fikirləri ortaya qoyuram, iqtisadiyyata baxışım budur, sosial münasibətlərə baxışım budur, cəmiyyəti yenidən bu formada dizayn etməklə bağlı bu təkliflərimiz var, Qarabağ məsələsi ilə bağlı bunları təklif edirik və bu ancaq komanda ilə mümkün olacaq. Yəni, əslində belə bir görüntü var ki, doğrudur, cəmiyyət hakimiyyətdən idarə etmədən narazıdır, hətta hakimiyyətin özünün içərisindəkilər bundan narazıdır, cəmiyyətin çeşidli spektrində ciddi narazılıqlar var. Amma biz deyə bilməliyik ki, cəmiyyət bugün hansısa bir siyasi qüvvəyə kütləvi surətdə dəstək verir. İndi çox populyardır danışmaq ki, 19 oktyabr mitingi, amma gəlin səmimi olaq, 19 oktyabr mitingində doğrudan mı cəmiyyət kütləvi dəstək verdi? Ola bilər, ekrandan kütləvi dəstək oldu, ola bilər, hansısa formada statusları kütləvi paylaşdılar, amma bizim müşahidələrimiz var, o çağırışlara aşağı-yuxarı 2-3 min ətrafında insan o çağırışlarla meydana çıxdı. Hətta bizim bəzi dostlarımız deyir ki, o rəqəm daha azdır. Amma bu edəmək deyil ki, Azərbaycan xalqı cəmiyyətin böyük əksəriyyəti hakimiyyətin idarə etməsindən razıdır. Xeyr, narazıdır. Amma onlara aydın olmayan şüarlarla, təkliflərlə, çağırışlarla, güvənmədiyi bir mərkəzin çağırışı ilə meydana çıxıb indiki hakimiyyəti dəyişmək istəmirlər. Daha hakimiyyətin bəlkə dəyişməsini istəyirlər, amma onlar burada bir rol alıb, inqilabı prosesdə rol almaq fikrində deyirlər. Bu mənada Azərbaycan cəmiyyətinin əslində alt şuurunun bir tələbi var. O tələb nədən ibarətdir? Bu ölkənin yetkin, bilgili, siyasəti bilən, təcrübəli insanları bəlli bir format tapsınlar və o formatda müzakirələr aparsınlar və cəmiyyətə o güvəncəni versinlər ki, bu ölkədə bir problem baş verərsə, biz bu prosesi, bu məsuliyyəti üzərimizə götürməyə hazırıq. Bu mənədə cəmiyyətdən bu tələblər var idi. Məsələn, Azərbaycan Milli Şura bilirsiniz ki, mitiklərlə bağlı müraciət edir, ona hakimiyyət Löşbatanı göstərir, Löşbatanla bağlı razılaşmırlar. Əslində, Löşbatanla bağlı da mənim fərqli yanaşmam var. Yanaşma ondan ibarətdir ki, əgər biz iddia eləyiriksə ki, Azərbaycan cəmiyyəti doğrudan da bu hakimiyyətdən narazıdır, əslində mən də o fikirdəyim ki, narazıdır və hər kəs əlini daşın altına qoymalıdır. Bugünkü şərtlərdə Löşbatan göstərilirsə bizə, əgər biz də iddia eləyiriksə ki, cəmiyyət hər cür inqilabi dəyişikliyə hazırdır, hər cür fədakarlığa hazırdır, onda bu məsuliyyəti də cəmiyyətlə bölüşmək lazımdır. Necə bölüşmək lazımdır? Cəmiyyətə demək lazımdır ki, bugünkü şərtlər sərbəst toplaşmaq hüququnu bizə reallaşdırmaq üçün Löşbatanı göstərirlər. Qarabağı almaq üçün bu döyüşməyə getməyə hazır 10 minlər, 100 minlər, meydana çıxmağa hazır, demokratiya azadlıq uğrunda fədakarlığa hazır 100 minlər varsa, əldə ciddi media resursları varsa, milyonlarla insana birbaşa xitab eləmək imkanları varsa, o zaman bu insanlarla açıq danışıb məsuliyyəti onlarla bölüşmək lazımdır. Necə bölüşmək lazımdır? Demək olar ki, bizə Löşbatanı göstərirlər. Löşbatan Bakı şəhərindən o qədər də uzaqda deyil. Təbii, mən razıyam. O rahat marşrut yoxdur, gediş-gəliş rahat deyil, ora ulaşmaq üçün insanlar ciddi hansısa formada maliyyələr var. Amma bu maliyyələr
keçilməsi mümkün olmayan maneələr deyil ki, insanlara da çox açıq danışıb, bu resurslar vasitəsilə o təbliğatları apararaq insanları məhz lökbatana aparmaq lazımdır. Və lökbatana aparılma prosesi, tutaq ki, miting 2 saatdan ibarətdir, amma insanlarla açıq danışmaq lazımdır ki, bəli, bu ölkədə sərbəst toplaşma hüququnun təminatı üçün, hakimiyyətə göstərmək üçün ki, Azərbaycan xalqı demokratik dəyişikliklərə hazırdır, mövcud idarə etmədən narazıdır. Bu insanları səfərbər eləmək üçün 2 saatlik mitingdən əvvəl də böyük bir aksiya göstərisi yaratmaq mümkündür. Necə? Lökbatana gedən yollarla. Bilirsiniz ki, ona dağ dərədir. Əgər bizim insanlarımıza müraciət eləsək ki, 30 min, 40 min civarında insan özünün balaca bayrağını götürüb, o dağ dərəli yollarla lökbatana səhər tezdən durub getsə, artıq o çəkilişlər ki, onu çəkəcəklər media vasitələri, onu qoyacaqlar sosial şəbəkələr, artıq onun özü bir aksiyadır ki, baxın, burada azadlıqları uğrunda gör hansı formada fədakarlıq edən bir toplum var. Və bu insanlar əgər Bakı şəhərindən piyada bir saada, saat yarıma gediləsi yolda gedib kütləvilik yarada bilmirsə, o zaman problemi müxalifət özündə axtarmalıdır. Baxın, dərin masanın sualı və dərin masaya təbii ki, gəlirəm. Və Azərbaycan müxalifətindən ciddi tələblər var ki, birləşin. Arif Hacılı bilirsiniz ki, mən onunla da bağlı bir status yazmışdım ki, məndə olan məlumata görə hələ 19 oktyabr mitingindən qabaq Arif Hacılı Əli Kərimliyə telefon açaraq birgə miting komitəsi yaratmaqla bağlı müraciət eləmişdi və yox cavab almışdı. Orada mən o statusu yazdım, Arif Hacılının adını tag elədim, amma nə təkzib olunmadı, nə də təsdiq olunmadı. Təkzib olunmadı, o zaman bu artıq o deməkdir ki, təsdiq olunur. Niyə məsuliyyəti bölüşmək istəmirlər və Milli Şura, xüsusən Əli Kərimli, hər kəsi prosesdən kənarda tutub, özü prosesə sahiblənmək istəyirdi və növbəti mərhələdə, xüsusən 2 noyabr aksiyası ləğv olunandan sonra Arif Hacılı da bir siyasətçi kimi, Müsavat Partiyasının başqanı kimi bir təşəbbüsdə bulundu və bilir ki, cəmiyyətdən də bir sifariş var və o statusunda yazdığım, o qeyd elədiyiz formatda bir dəyərimi masa çağırdı. Əslində, o format da uğurlu format deyil. Məsələn, o formatda kim var? Məsələn, Mehman Əliyev. Mehman Əliyev təbii ki, dəyərli ziyalımızdır, medianın tanınmış nümayəndəsidir. Hikmət Acızadə Azərbaycanın çox ciddi, dəyərli politoloqlarından biridir. Olsun, onların orada olmasına mən etiraz eləmirəm, amma hamımız bilirik ki, bu ölkədə 5-6 siyasi təşkilat var ki, onlar bəlli strukturlara malikdir. Ölkənin müəyyən regionlarında təşkilatları var. Onlardan biri, məsələn, Klassik Xalq Cəbhəsi Partiyasıdır, Ümid Partiyasıdır. Məsələn, niyə tutaq ki, həmən formatda Hikmət Hacızadə və ya Mehman Əliyev olmalıdır, amma Mir Mahmud Fəttayev və ya İqbal Ağazadə olmamalıdır? Və yaxud tutaq ki, Əli İnsanov orada hansı statusla iştirak eləyir? Əli İnsanov siyasi partiya rəhbəri deyil. Doğru mu? Yalnız o nüfuz nə ilə müəyyənləşir? Yəni, o zaman belə çıxır ki, bu zamana kimi mediada propaganda olunan regional lider anlayışı və müəyyən çeşidli çevrələr tərəfindən ortaya atılan ki, Əli İnsanovun arxasında ciddi Qərbi Azərbaycan qruplaşması var və Əli İnsanov ciddi bir gücdür və dolayısıyla bu hakimiyyətə ciddi təhdid yarada bilər. Bu format bu şəkildə dizayn olunubdur. Amma uğurlu bir format deyil təbii ki, əslində cəmiyyəti biraz da parçalayan formatdır. Və mən inanmıram ki, konkret olaraq buradan da deyirəm ki, Əli İnsanov ciddi bir siyasi təşkilat ortaya qoya biləcək. Məsələn, Əli İnsanovun həbsdən çıxdığı artıq 7-8 ay var da, səhv eləmirəmsə. Bu 7-8 ayda əslində partiya quruculuğu ilə bağlı, təşkilatlanma ilə bağlı hər hansı fəaliyyətlər eşidirik. Amma ortada bir şey varmı? Tutaq ki, Azərbaycan cəmiyyəti, məsələn, siz media olaraq Əli İnsanovdan sonra ikinci adamı tanıyırsınızmı? Məsələn, kim Əli İnsanovun partiyasının vitrinində təmsil olunacaq? Bundan bağlı sizin hər hansı bilgiləriniz varmı? Cəmiyyətə bu hansısa informasiya sızıbmı? Deməli, ortada ciddi bir şey yoxdur. Ona görə də cəmiyyəti ancaq
tutaq ki, hansısa regional amillərə görə, hansısa tutaq ki, başqa digər xarakterli səbəblərə görə kütləviliyi təmin eləmək üçün, etirazları təmin eləmək üçün cəmiyyəti səfərbər eləməyə çalışmaq, cəmiyyətə bu yöndə mesaj vermək olduqca yanlışdır. Cəmiyyətlə çox açıq danışmaq lazımdır. Təbii ki, ölkəmiz dəyişməlidir, təbii ki, sistem dəyişməlidir. Təbii ki, ciddi islahatlar getməlidir. Əgər bu islahatlar getməsə, təbii ki, ölkədə inqilabı proses olmalıdır. Bu məsələnin başqa tərəfidir. Amma Azərbaycan siyasətçisinə, Azərbaycan ziyalısına düşən odur ki, məhz küçədə müxtəlif maraqlara görə çıxan dağıdıcı qüvvələrə stavka eləməkdənsə, yaxşı olar ki, ölkənin ziyalı elitasına hədəflənmək lazımdır. Yaxşı olar ki, cəmiyyətə göstərmək, hakimiyyətə göstərmək. Yox, əgər o təbəqə yoxdursa, onda bu dəyişiklik bizə lazım deyil. Əgər Azərbaycan müxalifətinin gücü, güclü bir vitrin yaratmağa çatmırsa, yalnız zəif komanda ilə daha çox dağıdıcı qüvvələrə və yaxud nə istədiyini bilməyən apolitik çevrələrə, siyasətdən uzaq çevrələrə, hansısa sosial tələblərlə, hansısa fərqli maraqlara görə meydana çıxan kütlə ilə inqilabı proses edəcəksə, o inqilabı proses Azərbaycana xoşbəxtlik gətirməyəcək. Azərbaycana xoşbəxtlik gətirəcək nə? Oturuşmuş, ziyalı, elitar insanların bir birliyi və bu birlik gerçəkdən cəmiyyətdə inandırıcı bir etiraz potensialını öz ətrafında birləşdirə bilər. Bir maraqlı fikir hissətmişsiniz ki, 100 minləri meydanlara nə heç bir müxalifət partiyası gətirə bilməz indiki situasiyada. Bunu ancaq hakimiyyətdə olan bir narazı bir qrup eləyə bilər. Sən belə mənəsə belə bir, buna oxşar bir fikir səsləndirmişsiniz. İç növbədə... Həqiqətən bir belə bir narazı qrup var hakimiyyət içində. Bilirsiniz ki, siyasət üçün olmazsa olmaz vasitələrdən biri maliyyə resurslarıdır. Uzun illər Azərbaycan müxalifəti müxtəlif QHT-lər vasitəsilə cəmiyyətdəki vətənpərvar insanların resursları hesabına ciddi maliyyə resurslarına malik olub. Bu maliyyə resursları səmərəli xərclənməyib. Nə QHT-lərin və s. vasitəsilə beynəlxalq donorların ayrıldığı o maliyyə vəsaitləri maarifləndirilmiş güclü vətəndaş cəmiyyətinin formalaşmasına xərclənib, nə o resurslar siyasi institutların inkişafına xərclənib, müxtəlif formada o resurslar bilirsiniz ki, korrupsiyaya məruz qalıb. Və bugünkü reallıqlar da ondan ibarətdir ki, siyasət üçün olmazsa olmaz vasitələrdən, bəlkə də birincisi elə maliyyə məsələləridir. Dünyanın hər yerində, təbii ki, Amerikada da prezidentliyə namizədlər ilk növbədə özlərinin namizəd olmasını cəmiyyətə legitimləşdirmək üçün ilk növbədə onların yığdığı o iyanələri ortaya qoyurlar ki, cəmiyyətin müxtəlif təbəqələrindən ciddi maliyyə dəstəyimiz var, seçki fondumuza bu qədər vəsaitlər yığılıb. Bu mənada bilirsiniz ki, Azərbaycan müxalifətinin də maliyyə problemləri var və siyasət üçün olmazsa olmaz vasitələrdən biri də bu maliyyə olduğu üçün bu maliyyənin də əsas mənbələri bizim bu hakimiyyət daxili qruplardadır. Bu mənada mən deyirəm ki, küçələrə etiraz üçün adam çıxarmağa potensialı çatan qüvvələr hakimiyyət daxilindəki narazı qüvvələrdir. Bu günlərdə bir maraqlı hal oldu. Real Partiyası Məclisi Başqanı istifa verdi Azər Qasımlı. Və sizin, deyək ki, siz həmçə o fikir, bir cəfər açıqlamanızı görmüşəm ki, müzik kollegial ərəkmə yoxdur partiyalarda. Bu, maraqlı, bu kollegial ərəkmə niyə bu xalifətdə yoxdur? Müxatəf partiyalar təşkilatlarında yoxdur. Bunun səbəbi nədir? Bunun günahı kimdir? Bunun günahı hakimiyyətdə deyil. Təbii ki, bilirsiniz ki, kollegial idarə etməyə meyilli deyilik cəmiyyət olaraq. Daha çox kimin əlində imkan varsa, o resursları fərd olaraq mənimsəməyə, ətrafında cəmləməyə çalışır, bölüşməyə meyilli deyilir. Bu toplum olaraq da bizim ciddi problemimizdir. Cəmiyyətdə də bu problemlər var. Biz sanki paylaşa bilmirik. Bax, məsələn, dünyanın hər yerində gedirsən, hələ mən siyasəti qoyuram bir kənara, gedirsən dünyanın hər yerində, baxırsan ki, şirkətlər var və şərihlilik var. Şərihlilik var və iki patron oturub,
hər ikisinin başının üzərində üçüncü babasından üzü bəri, bəzilərinin, bəzilərinin ikinci babasından üzü bəri fotolar var. Bu o deməkdir ki, bunların 100-150 illik, bəlkə 200 illik bir ortaqlığı var, bir şərikliyi var. Amma Azərbaycan cəmiyyətində biz kiminsə, hətta biznesdə belə uzun müddət bir şərikli davranışını müşahidə eləmirik. Biz toplum olaraq birləşməyə, bir-birimizi gücləndirməyə, münasibətlər sistemini tənzimləməyə meyilli deyilik. Ona görə də əslində bizdəki bu ictimai normativlər yenidən dizayn edilməlidir. Biz özümüzə yenidən baxmalıyıq toplum olaraq. Eyni problemlərdə siyasətdə var. Bölüşmək istəmirlər insanlar. Daha çox elit, aristokratik bir qruplar yaratmağa meyilli deyillər. Daha çox kimsə önə çıxıb əsas prosesə sahiblənmək istəyir. Amma ədalət naminə qeyd eləmək lazımdır ki, bütün siyasi partiyalarla müqayisədə real partiyasında kollegial idarə etmə elementləri digər partiyalardan daha güclüdür. Tolerantlıq daha çoxdur. Məsələn, Azər Qasımlı təbii ki, istefa verdi. Onunla birlikdə səhv eləmirəmsə bir neçə nəfər də partiyanı tərk edib. Amma məsələn, kütləvi sürətdə realçılardan və ya deyək ki, real sədri və onun ətrafındakı qrupdan tutaq ki, Azər Qasımlıya və ya gedənlərə satqın damğası vurma kütləvi xarakter almadı. Biz bunu müşahidə eləmədik. Hansısa deyək ki, hakimiyyət əlinin olması ilə bağlı ittihamları biz müşahidə eləmirik. Daha çox tolerant, dözümlü yanaşma var. Partiyaya gəlmə də ola bilər, partiyadan getmə də ola bilər və bu normaldır. Mən maraqlıdır, bu kollegial idarə etmə ilə bağlı AXCB-də olduğunuz vaxtda Asif Yusifli də həmişə etiraz edənlərdən biri oldu, səhv eləmirəm. Allah qapısını açdı. Asif Yusifli həbsdədir və hakimiyyətlə hər adamı buraxmaq fikrindədir. Ailəsində də qızı vəziyyəti çox ağırdır. Bu baxımdan bu Asif Yusifli ilə bağlı sorğu. Bu Asif Yusifli həbsinin səbəbi nə idi? Asif Yusifli dostumuzdur, fədakar insandır, bilirsiniz ki, müharibə əlilidir. Konkret olaraq Asif Yusifli hal-hazırdakı hakimiyyətdə ciddi müxalif mövqeyi olan şəxslərdəndir. Amma bilirsiniz ki, ona spesifik yanaşma oldu. Mən xatırlamıram ki, Seymur Həziyə və Asif Yusifli'də tətbiq olunan o günə-gün həbsdə saxlanma proseduru məncə Azərbaycan siyasətində ən azı tanınırlığı olan şəxslərdə başqa kimlərəsə mən bunu xatırlamıram. Amma konkret bunun səbəbi ilə bağlı məndə bilgilər yoxdur, bunu deyə bilmərəm. Maraqlı bir fikir, tendensiya var ki, mənim Azərbaycanda bu son vaxtlarda siyasi proseslərə başqa dini qruplarda gəlir, feminist qruplarda siyasi proseslərə aktiv işləklənməsi. Siz bu feministlərin siyasətdə qatılmasını, öz hüquqlarını bilən bir axtiyada qurulmasında, daha kreativ yollarla çatdırmaya çalışmasını necə qarşılayırsınız? Və də o feminizm Azərbaycan cəmiyyətində nə verə bilər mənim bu yerimizdə? Bilirsiniz, təbii ki, dünya qloballaşıb, dünya kiçilib, internet texnologiyaları, informasiya texnologiyaları dünyanı kiçildib və biz də toplum olaraq, cəmiyyət olaraq bu axınlardan kənarda qalmırıq və bundan təsirlənirik. Və bir neçə məsələ aydınlaşmalıdır, özümüz üçün aydınlaşdırmalıyıq. Bəzən insanlar deyirlər, məsələn, milli dəyərlər deyəndə insanlar deyirlər, nədir o dediyiniz milli dəyərlər və s. Bilirsiniz, insanımıza elə gəlir ki, onun sosial problemi həll olunandan sonra bütün problemlər bitəcək. Amma mən hesab eləmirəm. İnsanın daim mənəvi dünyasına ehtiyacı var. Daim bölüşməyə ehtiyacı var. Mərhəmətə ehtiyacı var. Xüsusən biz şərqlilərin, bizim millət olaraq, bizim daha çox bölüşməyə, mərhəmətə, bir-birimizi böyütməyə, bir-birimizə qayğı göstərməyə, sevgiyə, bunu paylaşmağa ehtiyacımız var. Mənəvi dünyadan qidalanmağa, mənəvi aləm, mənəvi zənginlik yaratmağa ehtiyacımız var insan olaraq. Məsələn, iqtisadi problemlər həll olunca hər şey bitməyəcək, yeni proseslər yaranacaq. Və Azərbaycanda da feminizmin ayaq tutub yeriməsi, məsələn, mənim qəbul eləmədiyim haldır. Arzulamıram. Məsələn, bilirsiniz ki,
son dönemler müəyyən hadisələr oldu, istifalar oldu bundan bağlı, qadına şiddət məsələləri və s. Təbii ki, mən şiddətə qarşıyam. Amma bununla bağlı mən başqa bir yanaşma ortaya qoyuram ki, əgər istənilən bir qadının feminist fəaliyyəti onun əlini, atasını, həyat yoldaşına cəmiyyətdə baskı yaradırsa, cəmiyyətdən ona müxtəlif təpkilər olursa və o da dolayısıyla bu təpkilərdən həmən o feminist fəaliyyəti göstərən insan öz əlini, atasını, qardaşını həmən o təpkilərdən qoruya bilmirsə, o zaman həmin adam özünün azadlığını məhdudlaşdırmalı olur. Öz azadlığını məhdudlaşdırmalı olduğu üçün azadlığın məhdudlaşdırılmasına şiddətlə reaksiya verməsindən təbiyyəsinə yoxdur. Və bugün, mən üzr istəyirəm, bugün gəlin baxaq. Mən bugün Azərbaycanın, xüsusən gənc qızların ictimai nəqliyyatdə, xüsusən metroda, özlərindən böyüklərə, hamilə qadınlara, yaşlı insanlara, əlilliyi olan insanlara ayağa durub yer verməməsi mənim çox üzüntü ilə müşahidə elədiyim hadisədir. Təsəvvür eləyin ki, gənc oğlanlar daha çox bu xidmətkarlığa meyillidir, amma qızlarda sanki bu feminist şuarların ki, bu baş gicəlləndirən, kütləvi xarakter olan feminist şuarlar, sanki bu bizim bu gənc qızlarda yersiz özgüvən formalaşdırıbdır. Sayğı göstərmək istəmirlər, hörmət eləmək istəmirlər və bu çox təhlükəli bir prosesə cəmiyyəti aparır. Necə? Biləsiniz ki, İran İslam inqilabından öncə şahın idarə etməsi dönəmində də müxtəlif feminist cəryanlar ortaya çıxmışdı və xüsusən müxtəlif qadın fəallar, müxtəlif təşkilatlar yaratmışdı. Cəmiyyətin oturuşmuş ənənələrinə uyğun olmayan müxtəlif davranışlar sərgiləyirdilər. Məhz radikal İslamçıların teokratik sistemi gətirmək istəyənlərin şuarları o zaman ayaq tutub yeridir ki, feministlərin bu cür aşırı sosial struktura, ənənəyə uyğun olmayan fəaliyyətləri artıq teokratik sistemə rəğbəti olmayan insanları belə olmayan insanlarda belə o şuarlar cəlb edici oldu və o inqilabı prosesi dəstəklədilər. Bizdə də aşağı yuxarı bu cür proseslər xüsusi bir mərhələyə gəlib çatanda və bilirsiniz ki, Azərbaycanda da bu gün hələlik hansısa səbəblərdən deyək ki, alt qata çəkilmiş bu radikal ölkədə sistemi dəyişməyi arzulayan müəyyən qruplar da var. Onların şuarlarını artıq cazibədar hala gətirə bilər. Bu da bir təhlükədir. Son üç sualınız var. Oxta Güləliyevin səhətlə bağlı vəziyyət yaxşı deyil və siz də bir təklifə Milli Şura niyə İctimai Komissiya yaratdınız? Bir en sual sebebi, Oxta Güləliyev həm də KXCB özür. KXCB niyə belə İctimai Komissiya yaratdınız? Onun suiqəst etmək olub-olmamasını araşdırmamış. Oqtay Gülaliyevin qəza videosuna mən yaxından dəfələrlə baxdım. Təbii ki, orada sürücünün sona kimi əyləcə basmaması, əyləcdən istifadə eləməməsi, o yaxınlaşıb, o görüntünü, o maşın ki yaxınlaşır o piyada keçidinə, o görüntünü həmən o maşın kimdir, o görüntünü ilk dəfə o kimə ötürdü, necə ictimailəşdi bu görüntü, niyə, deyək ki, o maşının əvvəlki hərəkət trayektoriyası ilə bağlı görüntülər ortada deyil, ondan bağlı ictimailəşmir məsələ. Bütün bu məsələlər ciddi suallardır və ortada şübhəli məqamları artıran vasitələrdir. Amma konkret olaraq, hər kəsə aydındır ki, burada ciddi təxribat elementləri də var. Və Oqtay Güləliyevin fəaliyyəti, xüsusən Milli Şuranın, bilirsiniz ki, Koordinasiya Mərkəzinin üzvüdür, miting qabağı hadisənin baş verməsi, mitingdə təxribat olacağı ilə bağlı şayələrin ortada olması və Oqtay Güləliyevin fəaliyyəti ilə bağlı, deyək ki, daha çox Milli Şura ətrafında gedən müzakirələr
Təbii ki, ilk növbədə Milli Şuranın üzərində siyasi məsuliyyət qoyur ki, elə ictimai komissiyanı yaratmalıdır. Amma təbii ki, Klasik Xalq Cəbhəsi partiyasının da üzərində o məsuliyyət var. Amma Oktay Güləliyevin siyasi fəaliyyəti daha çox Milli Şura ətrafında olduğu üçün, təbii ki, Klasik Xalq Cəbhəsi partiyasının da üzərində düşür o məsuliyyət. Amma daha çox o ictimai komissiyanın yaradılması ilə bağlı məsuliyyət məhz, deyək ki, Milli Şuraya düşür.